Salam əziz tələbələr, mən Nargilə Məmmədova sizə 15 noyabr keçirilən sınaq imtahanında məntiq suallarının izahını verəcəyəm. Birinci sualda qanuna uyğunluğu müəyyən edin və sual işarəsi əvəzinə uyğun olan variantı tapın. Diqqət eləsək, baxırıq ki, 8 bucaqlımızın içərisində olan ədədlər, məsəl üçün, qarşı-qarşıya baxsaq, 36 ilə 9. 36 ilə 9-u toplasaq, eləyər 45. Üç bucaqların içərisində ədədlər 9 vurulsun 5, eləyər bizə 45. Deməli ki, içəridəkilərin cəmi çöldəkilərin hasilinə bərabərdir. Digərini yoxlayaq. 12 ilə 36-nın cəmi bizə verər 48, 6-nı 8-ə vuranda bizə verər 48. Və bu zaman biz sual işarəsini tapmaq üçün 45 ilə 54-ü topluyuruq, eləyəcək 99. Nəyi 9-a vursaq 99 eləyər, tapırıq ki, 11-i 9-a vursaq 99 edər. İkinci sualımızda qeyri-aşkar operatorlara aid sualdır. Sualımızda 2 dənə operator var. Kvadrat operatoru və üçbucaq operatoru. Bu operatorlarının hansı əməl olduğunu aydınlaşdıraq. Kvadrat operatoruna baxanda görürük ki, cavablarımız ikisində də ədədlərin kvadratıdır. Yəni 64, 25 bizdə ədədlərin kvadratıdır. Düşünürük ki, burada nə isə alıb kvadrata yüksəldib. Və 16-dan 8-inə çıxsaq, bizə verər 8, 8-in də kvadratı 64 eləyər. 12-dən 7-ni çıxsaq 5, 5-in kvadratı bizdə 25-dir. Və düşünürük ki, biz kvadrat operatorunu tapdıq ki, 12-dən, yəni ilk 2 rəqəmdən 3-cü rəqəmini çıxır və kvadrata yüksəldir, cavabı tapır. Və sonda üçbucaq operatorunun nə olduğunu aydınlaşdıraq. Baxırıq, burada da 21 ilə 81 3-ə bölünən ədədlərdir. Onda deyirik ki, 14-dən 7-ni çıxa bilərik və alınan nəticəni 3-ə vursaq, bizdə 21 edər. Və sonda 29-dan 2-ni çıxaq, 27, 27-ni 3-ə vurarıq, 81 edər. Eyni qaydada 3-cü sətri yoxlayıb doğruluğunu alırıq və 4-cüyə tətbiq edirik. Yəni 104-də dedik ki, ilk 2 rəqəmdən, yəni 10-dan 4-ü çıxırıq, eləyir 6, 6-nın kvadratı 36. Sonra üçbucaq burada yazdıq 36. Sonra üçbucaq operatoruna baxırıq. 30-dan 9-unu çıxırıq, eləyir 21. 21-i 3-ə vuranda eləyir bizdə 63. Və nəticədə 36 ilə 63-ü topluyuruq, 99 olduğunu tapırıq. Üçüncü sualımıza baxırıq. Bu da fiqur ədəd əlaqələri ilə bağlı bir sualdır. Bilirik ki, bu piramida tipli suallarda biz aşağıda ikisindən yuxarıdakını almalıyıq. Yəni, biz 1 və 4-dən 3-ü almalıyıq. Düşünürük, 1 ilə 4-dən 3-ü necə ala bilərik? 1-i 4-ə vurarıq, 4, 1 çıxarıq, 3. Yoxlayırıq, 4-ü 1-ə vurarıq, 4, 1 çıxanda 3. 1-i 2-yə vururuq, 2, 1 çıxırıq, 1. 2-ni 3-ə vururuq, 6, 1 çıxırıq, 5. Bir sətri də yoxlayırıq, 1-i 5-ə vururuq, 5, 1 çıxırıq, 4, 2-ni 4-ə vururuq, 8, 1 çıxırıq, 7. Və nəticədə sual işarəsini tapmaq üçün biz 8-i 2-yə vurarıq, 16, 16-dan 1 çıxarıq, eləyər bizdə 15, yəni sual işarəsinin yerinə 15 olduğunu taparıq. Dördüncü sualımız aşar operatorlarla bağlı sualdır və asılı aşar operatordur. Bu operator tiplərində demişdik ki, ulduzu tapmaq üçün kvadrat, kvadratı tapmaq üçün üç bucağı tapmaq üçün düsturumuz bəlli idi. Və operatorların sağ və solunda saf A və saf B varsa, yəni heç birində əmsal, qüvvətə yüksəltmə yoxdursa, rahatlıqla A-nın yerinə 10, B-nin yerinə 7 qoya bilərik. Bizə rahat olan, yəni düsturumuz harada açılırdısa oradan başlamaq idi və biz başlayırıq üçbucaq operatorundan. Üçbucaqda A-nın yerinə 10 yazırıq. Qüvvətində B çıx 5-dir, yəni 7 çıxılsın, 5 yazırıq. Bu zaman biz alırıq 10-un üstü 2, yəni 100. Üçbucaq operatorunun qiymətini 100 aldıq, gətirib biz yuxarıda yerinə qoyuruq. Yəni, bilirik ki, A üçbucaq B-nin yerinə 100 yazacaq. 100-ü vurarıq 2-yə, eləyər 200, çıxarıq 1-ni, cavabımız eləyər 199. Baxdıq ki, artıq kvadrat operatorunu 199 tapdıq. Bu zaman kvadrat operatorunun yerinə də aşağıda gətirib 199 yazsaq və üzərinə 3 yazsək, cavabı 202 almış olarıq.
5-ci sualımızda isə qeyri aşar operatorda baxırıq ki, 7 və 9-dan 4 və 4-dən 47 almalıyıq. Biz düşünürük ki, 7-ni 9-a vursaq eləyər bizdə 63, 4-ü 4-ə vursaq 16 və 63-dən 16-na çıxsaq bizə 47 verər. Digər bir variantında yoxlayaq. 77-də 7-ni 7-yə vursaq 49, 49-dan 30-unu çıxsaq 6-nı 5-ə vuranda eləyər 19. 3-cüdə yoxlayırıq. 5-i 8-ə vururuq 40, 4-ü 3-ə vururuq 12, 40-dan 12-ni çıxırıq eləyir 28. Və biz bu zaman sual işarəsini tapa bilərik. Artıq 1-i 5-ə vuranda bizdə eləyir 5, 2-ni 2-yə vuranda eləyir bizdə 4, 5-dən 4-ünü çıxırıq, eləyir bizdə cavab 1. 6-cı sualımız da ardıcılıqla bağlı sualdır. Biz qanuna uyğunluğu müəyyən etməliyik. Baxırıq ki, 2-dən 5-i necə almışıq? Üzərinə 3 gəlmişik. 5-dən 11-in vur 2 plus 1, yəni 5-i 2-yə vuranda 10, üstünə 1 gəlsək 11. Yenidən üzərinə 3 gəlmişik 14, 2-yə vururuq 28, üstünə 1 gəlirik 29. Üzərinə 3 gəl, 2-yə vur, üzərinə 1 gəl. Yəni, ardıcılığımız 2 addım davam edir. Plus 3, vur 2, plus 1 kimi. Yəni, nəticədə 65-in üzərinə 3 gəlib, sual işarəsini taparıq ki, sual işarəsinin yerində 68 olmalıdır. 7-cidə isə qanuna uyğunluğu pozan həddi müəyyən etməliyik. Biz demişdik ki, qanuna uyğunluğu pozan həddə sondan əvvələ doğru irəliləmək daha tez nəticə almağımıza kömək eləyə bilər. Baxırıq ki, 5, 7, 12, 19, 31 və s. Yəni, belə düşünə bilərik ki, 5 ilə 7-ni toplayır, 12 verir, 7 ilə 12-ni toplayır, 19 verir. Və 12 ilə 19-u toplayır, 31 verir. Yəni, tərsdən Fibonacci tətbiq etsək, baxırıq ki, 5 ilə 7-nin cəmi 12, 7 ilə 12-nin cəmi 19, 12 ilə 19-un cəmi 31, 31 ilə 19-un cəmi bizə verməli idi 50, bunlar isə yazıblar 49. Deməli ki, bizdə qanuna uyğunluq pozan həddimiz 49-dur. 8-ci sual. Bu sualda bizə birinci nəzərən ikincini həll eləməliyik və bizə verilən yalnız x ile 6x plus 3-dür. Bu zaman biz digər xanaları özümüz doldurduq. Yəni, 6'da, 6 verilmişdi x-in yerinə. 6-dan 8-i necə ala bilərik? X plus 2 ilə, 6-dan 4-ünü x sıx 2 ilə, 6-dan 2-ni də x sıx 4 ilə yerinə yazdıq. Sonra baxırıq ki, 2 və 4-ü toplasaq bizdə 6 eləyər. 6-dan 1-ini çıxıb 5 yazıb. Onda eyni şeyi bu birisi cədvəldə qeyd edirik. X ilə x-i topluyuruq. 2x, mənfi 4, mənfi 2, mənfi 6 eləyir. 1 də çıxanda eləyir, mənfi 7. X ilə x-i topluyuruq. 2x, çıx 2 və çıx 1 olacaq, mənfi 3. X plus x eləyir, 2x plus 2 çıx 1 eləyər bizdə plus 1. Eyni qayda ilə davam edirik. 5 ilə 9-u topluyuruq, eləyir 14. 14-dən 1-in çıxsaq 13 verir. 9 ilə 13-ü topluyuruq, 22. 22-dən 1-in çıxanda 21 verir. Bunu tərhlərimizə tətbiq eləyək. 2x ilə 2x eləyir 4x. 7 ilə 3, 10. 1-in də çıxsaq eləyər 11. 2x ilə 2x eləyir 4x, mənfi 3 plus 1 çıx 1 eləyər mənfi 3. Və 4x ilə 4x-i toplayanda bizdə eləyir 8x, mənfi 11 ilə 3-ü toplayıram eləyir mənfi 14 və 1 çıxanda olur mənfi 15. Baxırıq ki, bizim həmin 8x çıx 15 aldığımız xanaya onlar 6x plus 3 yazıblar. Demək, bu o deməkdir ki, bu iki ifadə bir-birinə bərabərdir. Və kənarda bərabərləşdiririk. 6x plus 3 bərabərdir 8x çıx 15. Alırıq ki, 8x-dən 6x-ı çıxırıq 2x. 3-ün üzərinə 15-i gəlirik, eləyir 18. X-in 9 olduğunu tapmış oluruq. 9-cu sualla davam edək. 9-cu sualda bizə fiqurlar verilmişdir və bu fiqurların bir-birləri əlaqəsinə baxmalıyıq. Baxırıq ki, A
özü altı bucaqlının daxilindədir. Qonşuları, yəni qonşu dediyimiz hansı ki əlaqəsi var D ilə, B ilə və Y ilə. Yeni bucaq sayı 0-dır, D-nin bucaqlarının sayı 4-dür, A-nın da 3-dür, B-nin ki 3-dür. Baxırıq ki, A-ya 39 yazıbdır. A'nın 3 qonşusu var. Belə deyirik, əgər qonşularını toplasaq, yəni 4, 3, 0 toplayanda olur 7 və üzərinə özünü gəlsəm, yəni 6-nı gəlsəm, onlar 13. 13-ü də 3 dənə qonşusu var deyə 3-ə vururam, A eləyir 39. B-yə baxırıq, B 3 bucağın daxilindədir. Qonşusu 4-dür, 6-dır və 0-dır. Yəni, belə deyirik, 4, 6 və 0-ı toplayırıq. Eləyir 10. Özü də 3 bucağın içində idi, 13. 13-ü yenə 3 qonşusu var deyə toplayıram, vururam 3-ə, eləyir bizdə 39. Gəlin S-ni yoxlayaq. S-nin bir dənə qonşusu var, o da D-dir. Yəni 5-dən 4-ü toplayır 9, 1-ə vurur, bir qonşusu olduğu üçün yazır 9. D-ni yoxlayaq. D 4 bucaqlıda 6, 5, 3 qonşulardır. Toplayırıq 6, 4, 10, 10-dan 5, 15, 15-dən 3, 18 və D-nin 3 qonşusu olduğu üçün 18-i 3-ə vururuq, eləyir 54. Biz yeni tapmaq üçün yeni qonşularının sayı 2-dir, 6 ilə 3-ü toplayarıq. Bizdə eləyər, bir də 0-ı toplayırıq, mənası olmur, onsuz da 0-ın. 6 ilə 3-ü toplayırıq, 9. 9-u 2 qonşusu var deyə 2-yə vururuq, cavabımız olur 18. 10-cu sualımızda deyilir ki, qanuna uyğunluğu müəyyən edin, sual işarəsi əvəzinə uyğun olan variantı tapın. A, B, C, T bir-birindən fərqli, 0-dan fərqli rəqəmlərdir. Və bizə deyir ki, maksimum A, B, C-ni soruşur. ABC-nin maksimum qiymətini tapmaq üçün biz qalığa maksimum nə verərik, onu tapmalıyıq. Biz bilirik ki, qalıq böləndən kiçik olmalıdır. Yəni, 8-dən kiçik ən böyük rəqəm hansıdır? 7-dir. Bu zaman biz qalığı, yəni T çıxıcı 7-yə bərabərləşdiririk və T-nin 10 olduğunu tapırıq. T-nin 10 olduğunu tapırıqsa və şərt vermişdir ki, T 11-dən kiçikdir. T-nin 10 olduğunu tapırıqsa, yerinə qoyuruq. Onun üzərinə 5 gəlirik, 15. 15-i 8-ə vururuq, eləyir bizdə 120. Və T-nin yerinə 10 yazanda, yəni ən böyük qalığımızın 7 olduğunu bilirdik. 120-nin də üzərinə 7 gələndə maksimum ABC-nin 127 olduğunu tapırıq. 11-ci sualımız 4-cü sətrin tamamlanmasıdır. Birinci sətrə baxırıq. 7-nin üzərinə 1 gəlsək 8, 3 çıxsaq 5. Üstünə 1 gəlsək 6, 3 çıxanda 3. 1 gəlsək 4, 3 çıxsaq 1. Yəni, birinci sətrimiz plus 1 çıxılsın 3-dür. İkinci sətrimiz 10-dan 13-ü almaq üçün plus 3 çıx 1, plus 3 çıx 1, plus 3 çıx 1. Baxırıq ki, işarələrimiz olduğu kimi qaldı. Rəqəmlərimiz isə yerini çarpaz dəyişdi. Deməli, biz 3-cü sətirdə nə tapacaqsa, onu çarpaz dəyişəcəyik. Bu zaman 3-cü sətirdə 2-yə vurur, üzərinə 3 gəlir, 2-yə vurur, üzərinə 3 gəlir, 2-yə vurur, üzərinə 3 gəlir. Yenə əməllərimiz qalacaq, yəni vurulsun toplama əməli qalacaq. 2 ilə 3 yerini çarpaz formada dəyişəcək, yəni vur 3 plus 2. Doğru cavab B variantıdır. Yoxlayaq. 7-ni 3-ə vururuq. 21 üzərinə 2 gəlirik. 23. 3-ə vururuq. 69 üzərinə 2 gəlirik. 71. 3-ə vururuq. 213 üzərinə 2 gəlirik. 215. 12 cədvəllərlə bağlı suallarımızdandır. Baxırıq ki, burada 3 dənə operator var. 3 bucaq, ulduz və kvadrat operatoru və düşünürük ki, ulduz, 3 bucaq, kvadrat üçü də ayrı-ayrı əməllərdir. Baxaraq 14-dən 70-ini necə ala bilərik? Biz deyirik ki, 14-ü 5-ə vursaq, eləyər bizdə 70. Və yaxud 12-ni 3-ə vursaq, bizdə eləyər 36. Deməli, düşünürük ki, ədədin özünü rəqəmlərinin cəminə vurur, cavabı tapır. Yəni, 16-na biz vuracaq
1 plus 6'ya, yəni 16'nı 7'ye vuranda A alarıq 112. Yəni A'nın cevabını tapmış olarıq 112. Sonra üçbucağa baxırıq. 14'dən 12'ni, 16'dan da 14'ü alıb. Tapırıq ki, üçbucaq operatoru ədədin özündən 2 çıxır. Onda B'ni tapmaq üçün deyirəm 12'dən 2 çıxıram. Elədi bizdə 10. Dördbucaq operatoru isə baxırıq 12'dən 15'i necə alıbdı? 12'nin üzərinə 3 gəlibdi. Və düşünürük ki, bu 3 yəqin ədədin rəqəmləri cəmidir. Yəni, rəqəm 12'nin üzərinə 1 plus 2 gələndə eləyir 15. 16'nın üzərinə 1 plus 6 gələndə eləyir 23. Bu zaman C-ni taparıq. Yəni, 14'ün üzərinə 1 plus 4 gələrik. O da bizdə eləyər 19. Tapdığımız cavabları yerinə qoysaq, 112 çıxılsın, 10 üstə gəlsin 19. Yəni, 112'dən çıxarıq biz 29'unu. Cavabımız eləyər 83. 13-cü sual fiqurlarla bağlı sualdır. Artıq fiqurların sayına baxmalıyıq. Birinci kvadratın içi bizim üçün əlverişli deyil. Çünki 2 dənə kvadrat, 2 dənə ulduz var. Yəni, hansının əvvəl yazıldığını bilmirik. Bunun üçün ikinci kvadrata baxırıq. Baxırıq ki, 3 bucaq 3 dənədir və sonuncu yazılıbdır. Deməli, sonuncu yazılan 3 bucaqdır. 0 yazılıb, baxırıq ki, burada da kvadrat yoxdur. Deyirik, onda 3-cü yazılan da kvadrat imiş. Qaldı 1, 2. 1-ci yazılan bizdə ulduzdur, çünki ulduzdan bir dənədir. Belə göstərə bilərik. 2-ci yazılan isə bizdə oldu dairə. Deməli, ardıcılığımız belə gedəcək. Ulduz, dairə, kvadrat, 3 bucaq. Baxaq görək, bizdə 1-ci ulduzda neçə dənədir? Sual işarəsinin yerində 3 dənə ulduzumuz var. Sonra ikinci olaraq biz dairənin sayını götürürdük. 2 dənə dairəmiz var. Üçüncü olaraq kvadratın sayını götürürdük. 4 dənə kvadratımız var. Dördüncü olaraq isə 3 bucağın sayını götürürdük. 2 dənə 3 bucağımız var. Deməli, cavabımız 3, 2, 4, 2 olmalıdır. 14-cü şəklə diqqətlə fikir versək, baxarıq ki, 1-ci, 2-cidən 3-cü alınıb, yəni çöldəki x-lar içəri girib, içərdəki x-lar çölə çıxıb, 3-cü şəklimiz alınıb. Eyni qaydada 2-ci sətrə baxsaq, çöldəkilər içəri girib, içərdəkilər çölə çıxıb, 3-cü şəklimiz alınıb. Bunu yoxlayaq, bizdə 1-ci şəklin 1-ci hissəsində x içəridədir, deməli nəticədə burada çöldə x-imiz olacaq. Sonra sağında x çöldədir, deməli o içəri girəcək. Sonra aşağısında x çöldədir, yenə o içəri girəcək. Sonra ikinci şəklə baxırıq. Yuxarısında x var, o çölə çıxacaq. Və aşağısında x var, o da çölə çıxacaq. Və baxırıq, biz bu şəkli harda görürük? Baxırıq ki, bizdə bu B variantındadır. 15-ci sualda bizə fərqli fiquru soruşur. Baxırıq ki, A variantında olan fiqur B variantında da eyni fiqurdur, sadəcə sola dönübdür. C variantında həmin A variantında olan fiqur sağa dönübdür. Y variantında isə 180 dərəcə saat əqrəbinin əksi istiqamətinə dönübdür. D variantında verilən fiqur A variantına güzgü əksidir. Buna görə götürürük ki, D variantı bizdə fərqli fiqurdur.